أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين مبارك geceleri قيد etmek 3 aylar müsəlmanlar arasında oruç aylarını hatırlatsa da daha çox içində mübarək gün və gecələrlə yadda qalan Hicri qəməri aylardan Ramazan, Rəcəb və Şaban aylarıdır. Üç aylar məfhumu ilə təşəkkül tapmış bu ayların tarixi seyrini aşağıdakı kimi göstərmək olar. Uca Allah Tövbə surəsi 36-cı ayədə belə buyurur. Həqiqətən Allah yanında ayların sayı, göyləri və yeri yaratdığı gündən bəri Allahın kitabında 12-dir. Onların 4-ü Rəcəb, Zülqədə, Zülhiccə və Məhərrəm haram aylardır. Bu doğru dindir. İbrahim və İsmailin gətirdikləri dinin doğru hesabı və hökmüdür. Ona görə də həmin aylarda özünüzə zülm etməyin. Təfsir alimlərinə görə aylar içində bu 4 ayın haram, müqəddəs olması İbrahim və İsmail aleyhissalamın dinindən qalmışdır. Hələ cahiliyyə dövründə bu aylar müqəddəs bilinərdi. Ona görə də bu aylar gələndə qan tökülməz, qılınclar qınına qoyulardı. Bu elə Hənif dinindən bu vaxta qədər davam etmiş bir təmayüldür. Belə ki, müəyyən ayların digərləri arasında daha əhəmiyyət kəsb etməsi, hətta biz onu mübarək bir gecədə nazil etdik. Ayəsində günün belə mübarək və müqəddəsliyi ilə seçildiyinin şahidi oluruq. Ayənin həmin aylarda özünüzə zülm etməyin ifadəsi haqqında alimlər belə demişdirlər. Zülm etmək əslində həmişə haram olan bir qadağa olsa da, bu aylara hörmətən daha diqqətli olmaq və daha çox təzim göstərərək zülümdən çəkinmək lazımdır. Elə isə haram aylarda salih əməl işləmənin savabı digər aylara görə daha böyükdür. Hər nə qədər digər zamanlarda zülm etmək böyük bir günah isə, bu aylarda zülm etmənin günahı daha böyükdür. Necə ki, Quran-ı Kərimdə, Ya Rəsulüm, haram olan ayda döyüş haqqında səndən soruşanlara söylə, o ayda döyüşmək böyük günahdır, deyərək, bu aya qarşı hörmətsizlik edilməməsi tələb edilmiş, Kəbə kimi bu aya hörmətamiz yanaşmanın insanların yaxşılığı üçün bir səbəb qılındığı göstərilmişdir. Bu aydakı günahın daha böyük olacağını deyən Bəğavi kimi böyük təfsir alimləri bu ayın Şəhrul Haramın Rəcəb ayı olduğunu qeyd edirlər. Hədislərə gəlincə, Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur, Zaman dönüb dolaşıb Allahın göyləri və yeri yaratdığı günkü ilk halına qovuşdu. Bunlardan 4-ü haram aydır ki, 3-ü ard-arda gəlir, Zülqədə, Zülhiccə və Məhərrəm. 4-üncüsü isə Cəmadə və Şaban arasındakı Rəcəb ayıdır. Bütün bunlardan aydın olur ki, zamanın bir qismi digərindən fərqlənərək fəzilət və rəhməti baxımından eyni zamanda o ana aid ibadətlərinin üstünlüyü baxımından fərqli ola bilər. Rəcəb ayının haram aylar arasında sayılması şübhəsiz ki, onun yuxarıda qeyd edilən xüsusi əhəmiyyət kəsb edən bir zaman olması ilə əlaqədardır. Bu ayın ilk cümə gecəsi rəqaib, 27-ci gecəsi isə İslam dünyasının böyük əhəmiyyət verdiyi Meyrac gecəsidir. Meyrac hadisəsi haqqında Quran-ı Kərimdə ayrıca bir surə İsra indirilmişdir ki, İslamın 12 əsası xülasə şəklində bu ayda indirilmişdir. Dinin dirəyi 5 vaxt namaz həmçinin bu ayda fərz qılınmışdır. Ənəs bin Malikdən rəvayət edilir ki, Rəcəb ayı girəndə Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm belə dua edərdi.
Allah'ım, Recep ve Şaban'ı bizə mübarək qıl, bizi Ramazana qovuşdur. Bununla yanaşı, Hazret Peygamber'in bu ayda oruç tutmağı təşviq edən səhih rəvayətləri nəql edilmişdir. Osman bin Hakim, Səid bin Cübeyrə Recep ayı orucunu soruşdu. O da Abdullah bin Abbas rəvayəti ilə belə cavab verdi. Resulullah sallallahu aleyhi ve sellem bəzən o qədər oruç tutardı ki, biz artıq heç orucunu pozmayacaq deyə düşünərdik. Bəzən də deyəsən oruc tutmayacaq deyəcək qədər orucu tərk edərdi. Əbu Davud və İbn-i Macə əsabələrin bu aya məxsus oruc tutduqlarını xüsusi qeyd etmişdirlər. Əsabələrin böyük fəqihlərindən Abdullah bin Abbas və Abdullah bin Ömər radiyallahu anhümə Rəcəb ayının bəzi günlərində oruc tutmuş, bəzi günlərində tutmamışlar. Müstəhid imamlardan Əhməd bin Həmbəl və İmam Şafi Rəcəb ayının hamısını oruclu keçirmənin xoş olmadığını, bir-iki günü orucsuz olmağı məsləhət bilmişdir. Şaban ayına gəlincə, bu ay ümmətin nafilə oruc ayı kimi bildiyi bir aydır. Çünki Həzrət Aişə radiyallahu anhə belə rəvayət edir. Peyğəmbər sallallahu aleyhi və səlləm Şaban ayında tutduğu orucu Ramazan ayından başqa heç bir ayda tutmamışdır. Bu ayın fəziləti haqqında isə əsabələrdən Üsamə bin Zeyd radiyallahu belə rəvayət edir. Allah Rəsulü sallallahu aleyhi və səlləmin Şaban ayında tutduğu orucu heç bir ayda tutmadığını gördüm. Ona, ya Rasulullah, Şaban ayında tutduğun orucu başqa heç bir ayda tutmadığını gördüm, deyəndə belə buyurdu. Şaban, Rəcəb ilə Ramazan arasında insanların qafil olduğu və əməllərin Allaha yüksəldiyi aydır. Mən də əməlimin oruclu olduğum halda yüksəlməsini sevirəm. Həmçinin bu ayın 15-ci gecəsi ümmətin bərat deyə bildiyi mübarək gecədir. Əbu Musa Əl-Əşaridən hədis şərif belə rəvayət edilir. Şaban ayının ortası gecəsi gecə namazına durun. O gecənin gündüzündə də oruc tutun. Çünki Allah o gecə günəş batınca dünya səmasına təcəlli edər və Bəni Kəlb qəbiləsinin qoyunlarının tüklərinin sayından daha çox insanın günahlarını bağışlayar. Şaban ayının fəziləti barəsində aşağıdakı rəvayəti qeyd etmək kifayətdir. Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləmə soruşdular. Ya Rasulullah, Ramazandan başqa fəzilətli ən çox olan oruc ayı hansı aydır? O da Ramazanı təzim üçün Şabanda tutulan orucdur, dedi. Nəticə olaraq, istər Rəcəb ayı, istərsə də Şaban ayı, rəvayətlərdən də göründüyü kimi, bir baxma Ramazana hazırlıq aylarıdır. Belə ki, Quranda haram aylardan hesab edilməsi ilə yanaşı, oruz ibadəti və mübarək gün və gecələri ilə bilinən Rəcəb ayı və Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləmin ən çox oruz tutduğu və haqqında Ramazanı təzim üçün oruz tutulan ay dediyi Şaban ayı. Hər ikisi Ramazan kimi fəzilətli bir aya mənəvi bir hazırlıq mərhələsidir. Necə ki, alimlərimiz dəstəmaz, əzan, dualar və sünnələrin hər biri qılınacaq fərz namazından əvvəl bir hazırlıqdır deyərək, ilahi dərgaha ixlasla pənah aparma kimi hesab etmişdirlər. Məhz Rəcəb və Şaban da Ramazan ayı üçün psixoloji hazırlıq mahiyyəti daşıyır. Bu baxımdan keçmişdən bu günə ümmətin könlündə oruc ayları kimi taxt quran Rəcəb, Şaban və Ramazan üç aylar adı ilə hallanmışdır. Aylar haqqında Rəcəbin Quran-ı Kərimdə haram aylar adı ilə keçməsi, Şabanın Peyğəmbər sallallahu aleyhi və səlləmin ən çox oruc tutduğu ay olması səbəbilədir ki, hədis şərifdə Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur, Rəcəb Allahın, Şaban mənim, Ramazan ümmətimin ayıdır.
Velhamdülillahi Rabbil Alemin.